söz sahibi orada olmadığında onun sözünü danışma cinen. Allah buyurur ki bunu etmiş olsanız اَيُحِبُّ اَحَدُكُمْ اَنْ يَاكُلَ لَهْمَ اَخ۪يهِ مَيْتَتًا Sizin aranızda var mı biri öz ölmüş kardeşinin etini koparsın yesin? Allah bütün ölənlərimizə rəhmət eləsin. Nəinki qardaş, tanımadığın bir insanın sən ölmüş bədəninə hörmətlə yanaşırsan, onu möhtərəm bilirsən. Allah buyurur, sizin qeybət eləməyinizin görkəmi elə bil ki, ölmüş bir qardaşınızın cəsədindən, bədənindən ət qopardıb yeyirsiniz. Fəkarəhtumuhum. Hansı birinizə bu sözü desəz, ikrah hissi ilə yanaşarsınız. Kim öz ölmüş qardaşının ətini? Dinindən, məzhəbindən, insindən, cinsindən, irqindən asılı olmayaraq, kimə desən, özündən uzaq tutar qardaşın ətini yemək yəninə.